Bura Sumqayıt şəhər Alman parkıdır. 9-cu mikrorayon Alman parkı, Araz Aptek. Araz Aptekin yanında bir şeylə rastlaşdım. Deməli ağacların dibinə sement töküblər. Hamısını çəkəcəm bir gün. Ki güya bu qurusun, inkişaf eləməsin ağaclar. İnkişaf eləməyəndən sonra şam ağacıdır. Qoy kəsib obyekt tiksinlər. Açıq aşkar görsənir. Baxın sementdir, baxın. Gördünüz sementdir, baxın. Daş Bu kimi. torpağın rəngi, bu da sement. Daş kimidir, baxın. Yəni baxın, lap yaxından eləyəcəm. Bu da şam ağacıdır. Yəni tam qurumamış. Xalı. Baxın, bu da sementdir, bu da. Sement töküblər, sement, bildiyimiz sement. Ki, güya ki, inkişaf eləməsin, onu kəsib obyekt tiksinlər yerinə. Baxın, bu açıq aşkar görsənir, bu ümumiyyətlə. Sement. Bütün şam ağacları bu yaxınlara kəsiləcək, xəbəriniz olsun. Hə, bir bura qədər sementdir. Vsyo. Məsələn, bu ərazi kəsiləcək yəqin ki, obyekt tikiləcək yerində.